Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi 6 nömrəli məktəb tərəfdə yeni bir 2 otaqlı həyət evimiz satışa çıxıb. Həyət evinin daxili sizləri tanış edim. Gördüyünüz kimi bura həyət yanı sahəsidir. Həyətinə maşın daxil olur. Çox geniş olmasa da belə bir geniş həyəti var. Evimiz 2 otaqdan ibarətdir. Evdə son olaraq tamamlanma işləri qalıb. Girərkən solda mətbəx yerləşir. Sanitar qovşaq. Yataq otağı. Və qonaq otağı. Evimiz haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.